Xarici İşlər Nazirliyi martın 5-də Ermənistanın yol verdiyi növbəti təxribata münasibət bildirib. Qeyd edilib ki, qarşı tərəf Laçın yoluna alternativ olan Xankəndi Xəlfəli turşusu torpaq yolundan istifadə edilməklə Rusiya sülhməramlı kontingentinin müvəqqəti olaraq yerləşdiyi Azərbaycan ərazilərinə silah-sursat, şəxsi heyət və minalar daşımaqla 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatın müddialarını bir daha pozub. Bu kimi təcavüz aktı və təxribatlar bir daha Ermənistanın Azərbaycana qarşı işğal siyasətindən əl çəkmədiyini, Ermənistan tərəfindən sülh gündəliyi ilə bağlı fikirlərin riyakarlıqdan başqa bir şey olmadığını, Ermənistanın regionda sülh və təhlükəsizliyin bərqərar edilməsində maraqlı olmadığını nümayiş etdirir. Bu əməllər Azərbaycan-Ermənistan arasında sərhəd nəzarətçi buraxılış rejiminin tətbiq edilməsinin labirliyini bir daha sübut edir. Azərbaycan tərəfi bu kimi hərbi təxribatların qarşısını almaq məqsədi ilə üç tərəfli bəyanatın icrasının təmin edilməsini, Ermənistandan qeyri-qanuni silah və sursatın, şəxsi heyətin və minaların daşınmasına son qoyulmasını, Azərbaycan ərazilərindən erməni silahlı qüvvələrini dərhal çıxarmağı tələb edir. Bölgədə vəziyyətin gərginləşdirilməsinə görə bütün məsuliyyət Ermənistan tərəfinin üzərinə düşür.